Regional İnşaf İctimai Birliyinin ölkə üzrə könüllülərinin 5 dekabr Beynəlxalq könüllülər gününə sürülmüş onlayn görüşü keçirilib. Görüşdə Vətən müharibəsi zamanı Müzəffər Əli başkomandan İlham Əliyevin rəhbərliyi altında Rəşadatlı ordumuzun sıralarında döyüşən Regional İnşaf İctimai Birliyinin könüllülərindən bəsdən foto slaydlər izlənilib. Onların sırasında şəhidlik zirvəsinə ucalan könüllülərin olduğu vurğulanıb. Çıxışlarında Vətən müharibəsi zamanı könüllülərin fəaliyyətindən Ermənistanın işğalçı siyasəti törətdiyi Hərbi və ekoloji cinayətlər, vandalizm aktları barədə dünya ölkələrinin könüllülərinə və 40-dan çox beynəlxalq təşkilata müraciətlərindən bəhs ediblər. 2020-ci ilin ölkəmizdə könüllülər ilinin elan edildiyi Azərbaycan prezidenti İlham Əliyevin, birinci vitse-prezident Mehriban Əliyevanın daim könüllülərə, ölkə gənclərinə yüksək etimat göstərdiyi qeyd olunub. Həmçinin dünyadakı yeni növ koronavirus pandemiyası ilə əlaqədar könüllülük ilində planlaşdırılan kütləvi tədbirlərin və layihələrin bəzəsi karantin şərtlərindən irəli gələrək icra olunmasa da, könüllülər ölkə rəhbərliyinin çağırışlarına qoşularaq COVID-19-a qarşı dövlət tərəfindən görülən tədbirlərə dəstək məqsədi ilə bir sıra layihələri həyata keçiriblər. Könüllülər eyni zamanda növbəti ildən icra olunacaq yeni könüllülük proqramında nəzərdə tutulan fəaliyyətlərlə də tanış olublar.